Biz elə gözümüzü açandan bu ailədə Çəmən Zəmirli haqqında söhbətlər gedib. Yəni, o bilgilərdən mən nə iləsə sizinlə bölüşə bilərəm. Şuşada anadan olub, 1887-ci ildə bəy ailəsində, çox uşaqlı ailədə və bunların ailəsində elmə, biliyə, mütaliəyə çox böyük yer ayrılıb. Ola da bilsin ki, bütün bu biliyə maraqları hamısı ondan qaynaqlanıb. Yəni, uşaqlıqdan artıq kitablara bu ailədə maraq olub. Atası özü Çəmən Zəmirlinin çox savadlı, çox saylı dillər bilən bir insan olub. Fars dilindən tutmuş Avropa dillərinə qədər də mən bildiyimə görə atasının adı olub Mir Baba Vəzirov o dilləri bilib. Və təbii ki, yəqin ki, dillərə məhəbbəti və mütaliəyə marağı bu insan evladlarında yarada bilib. 3 oğlu, deməli, ailədə onlar 7 uşaq olublar, 4 bacı, 3 qardaş. 3 qardaşın 3-ü də təhsil alıblar. 3 qardaş, 3-ü də təhsilli olublar. Yəni, o vaxt üçün, bəlkə bu o qədər də belə dəbdə döyürdü, biraz başqa cür ona baxılırdı da. Amma ki, bunlarda heç o haqda heç fikirləşilməyib ki, yəni necə olar ki, ailədə evlad savad almasın. Yəni, bunlarda o qədər təhsil almasın. Yəni, bu ailədə savada o qədər can atma olub. 3 qardaşdan siz mənə sual verdiniz də. O ailədə 3 qardaş olub, Çəmən Zəmirli ailənin ortancıl oğlu olub. Yəni, oğlanlardan danışırıqsa. Böyük qardaşı Əbülhəsən çox gənc yaşlarında, 21 yaşında xəstəlikdən vəfat eləyib. Amma Əbülhəsən haqqında, deməli, Çəmən Zəmirlinin memuarlarında, xatirələrində həmişə belə bir xatirələr verilir ki, çox savadlı, çox bilikli və çox ciddi bir insan olub. Əbülhəsən, yəni 21 yaş, indi biz deyəndə 21 yaş fikirləşirik ki, cavan uşaqdır, hələ qeyri-ciddi, həyata baxışı tam başqa olub. Amma Əbülhəsən haqqında biz oxuyanda görürük ki, o zaman 21 yaşında insan artıq tam formalaşmış, savadlı və savadlıdan da başqa tək özünə o savadı toplamaqla deyil, hətta qardaşları ilə də, qardaşlarını da o savada çağırırdı. O da nədən irəli gəlir? Deyirlər ki, onun zəngin kitabxanası var idi o Əbülhəsənin və o vəfat eləyəndən sonra o kitabxana keçir Çəmən Zəmirliyə. O ortancıl oğlu idi. Və Çəmən Zəmirli böyük bir necə deyim, həsədlə o kitabları oxumağa başlayır. Çox böyük bir maraqla oxumağa başlayır kitabları və ola bilsin ki, ondan sonra da onun dünya görüşü, həyata baxışı daha zənginləşir. Həyata deməli maraqları daha da çoxalır, savada daha çoxalır. Üçüncü qardaşa gəldikdə Mir Abdullah. Onun adı olub Mir Abdullah, ona Miri deyirdilər. Adətən mən onun adını Miri kimi eşitmişəm. Kitabda deməli, rəsmi gedir Mir Abdullah. Miri, Çəmən Zəmirli onun da xarakteristikasını vermişdi ki, o necə adamdı. O, onu əsrin Onegini adlandırırdı. Onegində nəyə görə? Özünüz bilirsiniz ki, o Puşkinin məşhur qəhrəmanlarından biridir və artıq o obrazda çox cəhətlər toplanıb. Orada ən əsas obrazlardan da o, deməli, cəhətlərdən də biri o idi ki, Onegin özünə tumar verən, özünü, deməli, tumar verən bu Mir Abdullaya aid deyildi. İntasib o da xoşlayırdı ki, məclisə girəndə biraz gec gəlsin. Hətta plaşı da, deyir, asandadır, qolundan belə asıb belə gəzərdi ki, belə obrazını görsənmək istəyirdi də. Yəni, bunda o aristokratizma, bəli, o aristokratizma maraq olub. Necə maraq? Yəni, o onu çəkib. Əbülhəsən haqqında belə bir xasiyyətnamə verir, Mir Abdullah haqqında belə bir xasiyyətnamə. Yəni, bu hamısı ondan irəli gəlir ki, bunların qanında nə isə mədəniyyətə, Avropa sayıqlığa bir, deməli, canatma olub, meyil olub.
Mirabdulla özü deməli Fransada oxumuşdu, diplomatik universiteti bitirmişdi. Lakin o vaxtın çox dəbdəbəli xəstəliklərindən və müalicə olunmayan xəstəliklərdən, vərəm xəstəliyindən vəfat edir. Və Fransada olarkən, deməli universiteti bitirir, orada hətta işə də düzəlir, lakin xəstəlik onu artıq işləməyə və yaşamağa qoymur. Sağalmaqdan ötəri çoxlu deməli pul lazım idi. O vaxtda həmin bu ailənin pulu yox idi, Çəmənzəminli. İndi biz yəqin ki, danışacağıq o haqda da. Artıq səfir olub qayıtmışdı, artıq Azərbaycan Demokratik Respublikası dağılmışdı və bilirsiniz ki, Çəmənzəminli məhz o Demokratik Respublika tərəfindən İstanbula göndərilən birinci səfirlərdən olub. Birinci səfir olub, səfirlərdən yox, birinci səfir olub və artıq Demokratik Respublika öz fəaliyyətini dayandırdıqdan sonra o Fransaya gəlir, qardaşının yanına və orada başlayır işləməyə. Lakin maddi durumları təbii ki, yaxşı olmur və Miri xəstələnəndən sonra da onun müalicəsinə pulları olmur. Nə qədər də bacarsalar ki, onu həkimə aparsınlar, müalicəsini saxlasınlar, müalicəsini etsinlər, bunlar hamısı ona kömək eləyə bilmir və Miri də Fransada vəfat edir. Fransada vəfat edəndən sonra, deməli, orada əcnəbilər qəbirsanlığı, daha doğrusu əcnəbilərdir, onlar imigrant olmayıblar. Əcnəbilər qəbirsanlığında onu deməli dəfn eləməyə icazə verilir. O da bir şərtlə ki, əgər 5 il ərzində həmin o qəbirin pulu ödənilməsə, artıq bu qəbir itəcək. Üç qardaşın heç birinin qəbri yoxdur. Yəni onlar heç biri ancaq biri Azərbaycanda dəfn olunub. O ən böyük qardaşı Əbülhəsəndir. O da Şuşada dəfn olunub. Hal-hazırda Şuşaya gedə bilmirik ki, artıq onun qəbrini görə biləydik. Ona görə o Şuşada, o birisi qardaşı Parisdə dəfn olunub, Çəmənzəminli isə Rusiyada, orada Nijni Novqorodda suxobizvodna stansiyası var idi. Hal-hazırda çox söhbətlər getdi ki, həmin o qəbri də su basıb, o yolun yol tərəfdədir. Nə isə müxtəlif sözlər səsləndi və biz orada təbii ki, gedib çıxa bilməmişik. Bir onu bilirik ki, heç birinin qəbri belə aşkar deyil. Çox acınacaqlı ya belə vəziyyətdir o mənada ki, heç birinin qəbrinin üstünə gedə bilmirik. Onun ümumiyyətlə biz yaradıcılığına fikir versək, həm yaradıcılığı, yəni romanlardırmı, hekayələrdirmi, ya onun publisistikasıdır, o qədər həyatın bütün sahələrinə toxunulub. Və elmi, onun deməli yaradıcılığının əgər elmi tədqiqatlarına biz baxsaq, onun folkloru işlənib. Mən bildiyimə görə, deyəsən, o zərdüştü ilə əlaqədar, o bilirsiniz necə, həm folklora toxunub, həm zərdüştüyə toxunub, Avestadan nə qədər yazıb, qadın azadlığı ilə həmişə məşğul olub, yəni onu ağradıb o mövzu. O həmişə Azərbaycan qadınını indiki kimi görmək istəyib, yəni müasir kişilərlə birgə addımlayan, yəni çərşab altında kölə görmək istəməyib, savadsız görmək istəməyib. Onun o qədər məqalələri var, elə kölə qadınlara həsr olunmuş. Orada onun bir məqaləsi var idi. Bizlərdə 11 növ tərbiyə, deyəsən belə, yəni ki, mən ola bilər sayını çaşdırım və o növləri deməli hamısını sadalayır. İlk növbədə də birinci nə idi ki, savadsız ana evlada nə tərbiyə verə bilər? Yəni, ana əgər savadlıdırsa, dünya baxışı daha müasirdirsə, təbii ki, o uşaq da ondan tərbiyə alsa, o da müasir dünyada özünə yer tapa biləcək. Bax, o növlərdən biri elə o idi. Yəni, Azərbaycan qadının o vaxtki, deməli, o köləliyi onu çox incidib.
ona görə o bu mövzuya da çox toxunub. Siyasi məsələlərlə çox onun bizim xarici və daxili siyasətimiz, o da silsilə məqalələrdir. Yəni həyatın bütünündə ola bilər ki, mən nəyisə unudum, amma ki hansı bir mövzuya toxunuruqsa, bilirik ki, ha, bax orada da Cəmil Zəmilinin bir fikri söylənilib. Bilqeyis xanımla ailə qurmaqları elə olub ki, ümumiyyətlə Cəmil Zəmilli dünyanın müxtəlif ölkələrini gəzib elə bil ki, artıq həyatdan doyub gəlmişdi və onun evlənmək fikri yox idi. Artıq deyirdi ki, mən artıq belə yaşa gəlib çatmışam ki, mən yaşda artıq evlənməzlər. Mən bildiyimə görə o artıq 40-ı keçmişdi evlənəndə, bildiyimə görə. Və fikirləşib ki, o yaşda artıq gecdir evlənmək, heç bir məna yoxdur. Və ailənin davamçısı kimi də demişdi ki, bacılarımın bir evladını götürüb, onun bir bacısı oğlu var idi, deyirdi ki, onu götürüb, oğulluğa götürüb saxlayacam, böyüdəcəm. Amma bacıları imkan vermir, əsl Azərbaycan bacısı kimi və artıq onlar onun evlənməyinə təkan verirlər və Yusif Vəzir gələcək yoldaşı ilə tanış olur və onu bəyənir və onlar evlənirlər. Və 10 ildə çox mehriban, çox gözəl həyat yaşayırlar. Orxan müəllim danışardı xatirələrində ki, hər yay onlar harası istirahətə gedərdilər. Yəni, o özü də, bilirsiniz necə, özü dünyanı gəzib, görüb və doyub gəlib oturmamışdı. İstəyirdi ki, ailəsini də gəzdirsin, göstərsin, onların da gözü açıq olsun. Yəni, uşaqlar hələ körpə idilər də, böyük yaşlarında artıq o, represiya olmuşdu. Hər yay onlar arası istirahətə gedirdilər ailəvi, Səməd Vurğunun ailəsi ilə, Abdulla Şaiqin ailəsi ilə. Həmişə onlar birgə görüşəndə onların evladları bizə danışardılar ki, onlar uşaqlıqda Temirxan Şurada olublar, Nalçika gediblər, ümumiyyətlə Kislovodskda çox belə ailəvi şəkildə onların şəkilləri çoxdur. Yəni, onları biz də görmüşük və onlar həmişə danışanda həmin o günləri xatırlayırdılar. Və Bilqeyis xanım ümumiyyətlə Cəmil Zəmilidən danışanda həmişə gözləri dolardı. Və bizlər də, biz hələ uşaq idik, bizə baxıb deyirdi ki, heyf ki, o sizi görmədi. Bilirsiniz, o sizi görsəydi, sizi nə qədər çox istəyərdi, sizə nələr eləyərdi. Yəni, bu sadəcə bir nənə arzusuydu da və bir qəlbində yanığı var idi ki, yəni o nəvələrini görə bilmədi. Nəinki nəvələrini, heç evladlarını böyüdə bilmədi. 9-10 yaşında evlad hələ atıya nə qədər ehtiyacıdır və nəvə artıq o nənənin arzusu idi ki, yəni sizi görsəydi nə qədər o xoşbaxt olardı, amma ki, ona artıq heç öz evladlarını da böyütmək qismət olmadı. Cəmil Zəmilin 3 evladı olub, qız evladı tez vəfat edib. Bilirsiniz, bütün o illərin ağırlıqlarına hər ailə dözə bilmirdi. Xırda evladlar heç dözə bilmirdi və 2 oğlu idi. Orxan müəllim və Fikrət müəllim. Bir deməli qadın idi, nənəm. Qadın idi. Sürgün olunmuşdular, yalap rayon olsun. 3 dənə körpə uşaqlarla, yəni çox çətin idi onları ayağa qaldırmaq. Onların formalaşmağında deməzdim, onların biraz dirçəlməyində, biraz maddi durumunda Bilqeyis xanımın qardaşı kömək eləyib. Onların ailəsində onlar məskunlaşıblar. Məskunlaşıblar və demək olar ki, Bilqeyis xanımın qardaşı elə bil ki, atalıq eləyib bu evladlara. Yəni, obrazını deyirəm də, mən yiyə durub, qoymayıb ki, bu ailə yıxılsın. Bu ailədə kitaba, savada maraq çox olduğuna görə bu gendə qalıb da, bunlar nə qədər çətinlik çəksələr də, artıq Orxan müəllimdən, Fikrət müəllimdən danışıram, onların yenə də oxumağa, kitaba maraqları olub. Çətinlik çəksələr də onlar iş üçün qaçmayıblar ki, ay indiki kimi necə deyirlər, hə, bir parça çörək üçün. Onlar onu fikirləşməyiblər. Onlar fikirləşiblər ki, yox, oxuyub savadda olmaq lazımdır. Ona görə də hər ikisinin ali savadı var idi. İkisi də mühəndis idilər və Fikrət müəllim hətta əlaçı idi. Yəni, bunların o qədər savada təhsilə maraqları olub. O iki qardaş o qədər mütaliəli idilər ki, onların hər ikisinə canlı ensiklopediya deyirdilər. Elə bir vaxt olmurdu ki, biz onlara nə isə bir, yəni fərq eləmir nə haqda sual verək. Hər sualımıza bizim cavab verirdilər.
yazıçılıq məharəti qardaşıma keçib. Düz doğruca yazır. Onun da artıq 3 dənə kitabı var. Yazıçılar İttifaqının üzvüdür. Amma yazıçı deyil, yəni yazıçılıqla məşğul olmur sırf. Qardaşın diplomatdır. Yenə də qayıdırıq yenə. Çəmən Zəmirli də diplomat olub və o da müxtəlif ölkələrdə işləyib və ilk növbədə də Türkiyədə ən birinci səfir olub Azərbaycan Demokratik Respublikası tərəfindən. Və mənim qardaşım da diplomatdır, müxtəlif ölkələrdə işləyib, səfirliklərdə. Hal-hazırda da Xarici İşlər Nazirliyində öz fəaliyyətini davam edir. Bir diplomat kimi. Yusif Əzir Çəmən Zəmirlinin arxivi səliqəli arxivlardan biridir. İkinci yeri tutur Mirsə Fətəli Axundovdan sonra. Yəni, repressiya uğrayan insanın kitabxanasını belə səliqəli şəkildə saxlamağın özü biraz müəmmalı gəlir. Amma bu faktdır. Bunda da rolu oynayıb mənim ulu nənəm. Deməli, Bilqeyis xanımın anası. Məhz o arxivi saxlaya bilmişdi. Deməli, o 37-ci ildə o evi gəlib alt-üst eləyəndə, hamısını yoxlayanda, o onun arxivini özündə saxlaya bilmişdi, onları gizlətmişdi. Onunla belə o onun yazdıqları, əl yazmaları, kitabları xilas edə bilmişdi. Çünki əgər xalq düşməni idisə, onun yazdıqları da yanmalı idi, məhv olmalı idi. Məhz o xanımın sayəsində, hal-hazırda belə səliqəli bir arxivi var Çəmən Zəmirlinin. Deməli, bizim verdiklərimizdən əlavə əlyazmalar, ilk növbədə saxlanılır əlyazmalar institutunda və ikincisi isə, deməli, yenə onunla əlaqədar olan Salma Mümtaz adına əlyazmalar fondudur, deyəsən. Bir də orada saxlanılır. Yəni, məylə gəlir ki, onun zəngin yaradıcılığı evdə saxlanılmır. Yəni, biz fikirləşdik ki, evdə saxlayıb tək özümüz onu oxumaqdansa, onu artıq oxuculara, onun tədqiqat eləyənlər üçün verək ki, yəni onu onlara verməklə fikirləşdik ki, biz daha yaxşı hərəkət eləyərik, nəinki onu evdə saxladıq. Çox kiçik yaşlarından, 9-10 yaşlarından artıq atasız qalıblar. Neçə yaşları olsaydılar da, artıq yaşlı adamlar idilər, amma hələ də o ata yangısı onların ürəyində var idi. Mənim atam kimi çox yaxşı ata olub. Ola bilsin ki, o yangı da onun ürəyində olub ki, o özündə atalıq qayğısını lazımınca görmədiyinə görə bəlkə onu öz həyatında bizə qarşı göstərmişdi. O da ola bilsin. Yəni, bütün bunlar hamısı biri-biri ilə zəncirvari bağlıdır.